2020-ci ildə ikinci vətən savaşında bizim bax bu cür bu qazilərimizin, bizim Allah rəhmət eləsin şəhidlərimizin, bizim milli ordumuzun, müzəffər ordumuzun sayəsində ki, o güc birlikdədir deyə başda cənab prezident olmaqla torpaqları işğaldan azad elədik. Bu gün də bax bu kimi işlərdə sağ olsun Xoşqədəm xanım birliyimizi nümayiş etdiririk. Eşq olsun bizim Azərbaycan xalqına. Və mən o xalq, o atalar deyimi ki var, evlad üçün insan valideynin, daha doğrusu evlad valideynini düşman qapısına göndərər. Bir daha təkrar edirəm ki, bugün biz bir düşman qapısı deyil, bütövlükdə bir ailə olaraq, Azərbaycan olaraq ancaq dost qapısı döyürük. Çox təşəkkür edirəm. Dost qapısı. Artıq bizim kimlər gəldi? Kənanın dostu gəldi. Məşhur blogerimiz gəldi. Necə? Sabir Saymiroğlu gəldi. Gəl. Məşhur blogerimiz gəldi. Kənanın dostlarına təşəkkür edirəm. Əzizim, ürəyinə qurban səni. Əzizim, ürəyinə qurban. Vallahi. İcazə verirsiniz, mən gedim. Oyuncaq. Təşəkkür edirəm. Ananı ötürəm. Bu dəstək verən, vallahi getmə, otur. Bu iki bacını burada... Başlı, yaxşı. Otur və mən qeyd edəyim ki, Vasifin anası dayanmıyor və deyib, Vasif, sən ora getməlisən. Anacan, belə oğul böyütdüyün üçün sənə təşəkkür edirəm. Ay mənim müəllimə, ay mənim diplomat anam. Sabir, bravo. Mən də salamlayıram sizi. Can mənim qardaşım. Bütün izləyicilərimizi, bütün bura baxanları salamlayıram. Bu ananı seçim qarşısında qoyacaq. İnşallah ki, elə bir seçim qarşısında qalmarsınız. Biz həmişə göstərmişik, sübut eləmişik ki, birlikdə güclüyü və biz birləşsək, mənə elə gələr ki, bu gün problemi həll edə bilərik. Allahın izni ilə. Mən də öz bütün izləyicilərimdən, bütün dostlarımdan, bura baxan kim varsa, yəni bu müqəddəs ayda, bu gözəl ayda siz də dəstək olun, kömək olun, bizim balalarımızın hər biri sağalsın inşallah. Biz onların hamısını çox istəyirik, hamısı nur üzlü, çox gözəl balalarımızdır. Gör bu iki qız arasında necə seçim edək biz, ay Allah, sənə qurban olum, ya Rəbbim. Bütün balalarımız görüşürüz. Ana seçim edəcək. İki qızın ikisi də eyni xəstəlikdədir, Vasif, təsəvvür eləyirsən. Bugün bu 1 milyon yığılmasa, iki bacının arasından seçim eləyəcək. Birini, sən sual ver, denən kimi, Fatiməyə deyirəm, deyir Xədicə, Xədicəyə deyirəm, deyir Fatimə. Əzim, minnətdaram. Mən də minnətdaram. Əlimizdən gələni biz də çalışıq, yardım eləyək. 1000 manat gətirdi Sabir, bizim dəyərlimiz. Kənan, öpürəm, Kənanı, sən də səslən burada dostlar. Mən də yenə deyirəm, bütün izləyicilərimizdən, bütün dostlarımızdan, yəni kim baxırsa ad çəkməyim, indi kim baxırsa gəlsin, əlindən nə gəlirsə kömək eləsin. Sabirin dostları, gəlin bura. Mən də sizdən bir xahiş eləyirəm, inşallah məncə heç bir seçim qarşısında qalmarız və həll olunan Allah. Rauf məndən xahiş elədi ki, mən dedim, bir saata yekunlaşdırım, Rauf dedi ki, bacı, xahiş eləyirəm, o iki bacı üçün yekunlaşdırma. Qoy bunu tamamlayaq, o qızların ikisi də getsin. İnşallah, Allahın izni ilə, inşallah. Nuray da buradadır, Nuray da orada həyəcanla, Ankarada da hamı bilir. Nuray, hamı yalvarır ki, bitirmə, çünki mən talelərə keçməliyəm. Bizim talelərimiz var və tamaşaçıların hamısına deyim ki, sabahdan səni axtarıram, öz yoluna davam edir. Axtarışlarınız, sosial problemləriniz hamısı ilə bağlı müraciət eləyin. Amma Nuray, belə hamı həyəcanla səni gözləyir. Müraciət eləsən də inşallah seçim qarşısında qalmayacaqdır. Səs yoxdur, hə? Görmürəm, mən... Hə? Güzələnə qədər sabır, mən sənə təşəkkür edirəm. Çox sağ ol, əzim. Allah 1000 qat əvəzini versin. Ailəni qorusun, sevdiklərini qorusun. Yardım edən hər kəsə deyirəm ki, Rəbbimdən sizə sağlıq diliyirəm. Sağ olun, əzim. İnşallah.